Sosial şəbəkələrdə və mobil telefonlardakı tətbiqlər erməni təxribatının gücləndiyi zamanda necə təhlükə kəsb edə bilər? Yaradıcıları ermənilər olan hansı proqramlar düşmən tərəfindən casusluq məqsədi ilə istifadə edilə bilər? Ətraflı sujetdən biləcəyik. Ermənistan tərəfindən Tovuz istiqamətində törədilən təxribatdan sonra düşmən informasiya sahəsində casusluq fəaliyyətini intensivləşdirib. Mütəxəssislər deyir ki, hətta bəzi mobil tətbiqlər vasitəsilə bizim şəxsi məlumatlarımız ələ keçirilə bilər. Bu mobil tətbiq proqramları eyni zamanda portallar, saytlardır ki, o saytlar erməni biznesmenləri tərəfindən idarə olunur, maliyyələşdirilir. Həmin applicationlar vasitəsilə sizi dinləyə bilərlər. Necə? Çünki biz o mobil tətbiq proqramlarını yükləyərkən orada bir sıra funksiyaların aktiv olunmasına razılıq veririk. Yəni audio, foto, location dediyimiz yer, konum dediyimiz bölmələrin, eyni zamanda ön kameranın açılmasını biz təsdiq etmiş oluruq. Maksimum dərəcədə buna diqqətli olmaq lazımdır. Mobil proqramları hesabımız varsa da silirik və o proqramı da tamamen telefonumuzdan silməliyik. Bəs konkret olaraq 24 saat bizimlə olan smartfonumuzdakı hansı tətbiqlərdə olan hesablarımızı ləğv etməliyik? Mütəxəssis qeyd edir ki, indi adını çəkəcəyimiz proqramlar erməni lobbisi tərəfindən maliyyələşdirilir və mobil cihazınızdan dərhal silinməlidir. Snapchat, PixArt, Tameable, CodeSignal.com, RenderForest, Zengi Messenger, SoloLearn, Zoomerang, Shadowmatic. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Elektron Təhlükəsizlik Xidmətinin Beynəlxalq Əməkdaşlıq və Əlaqələndirmə Sektorunun müdiri Ellada Mustafayeva bildirir ki, xüsusilə də önümüzə çıxan spam xarakterli, mənşəyi tam məlum olmayan saytlarda qeydiyyatdan keçilməməli, onlara etibar edilməməlidir. Yalnız və yalnız inandığınız və güvəndiyiniz saytlarda qeydiyyatdan keçməyə tövsiyə olunur. Əks halda həm Facebook, həm Google hesablarınızı istənilən saytın qeydiyyat mərhələsində yenə də deyirəm, kibir cinayətkarların hədəfinə və hücumuna məruz qalmamaq üçün bunu etməməyiniz tövsiyə olunur. Daxil olduğunuz hər hansısa bir saytın təsisçiləri sırasında bizim bədxah qonşularımız ermənilər də ola bilərlər və bu halda informasiya təhlükəsizliyi baxımından, informasiya müharibəsində bizim istənməyən, gözlənməyən nəticələr əldə edə bilərik və bunun üçün istifadəçilərimiz, vətəndaşlarımız maksimum diqqətli olsunlar. İnformasiya müharibəsinin də digər cəbhələrlə yanaşı böyük önəm kəsb etdiyi bir zamanda müasir cihazlara qarşı maksimum ehtiyatlı olmaq, təxribatın qurbanına çevrilməmək lazımdır. Ülviyə Zülfüqar, Teymur Hüseynov, ATV Xəbər.